Hoş geldiniz. Hürmetli Mevlüt Bey, her gün Allah şadan sizi görmeyle. Sizin seferiniz bir daha Türkiye-Azerbaycan hemrəliyinin dayanışmasını gösterir. Müharibənin ilk günlerinden, ilk saatlerinden başlayarak Türkiye bizim yanımızdadır. Əziz kardeşim, Sayın Cumhurbaşkanı dediği gibi Türkiye her zaman Azerbaycan'ın yanındadır. Azerbaycan yalnız değil ve bu siyasi ve manevi destek bugün de devam edir ve hem hürmetli Cumhurbaşkanı, aynı zamanda Türkiye Büyük Millet Meclisi'nin sədri, siz Xarici İşlər Naziri, Müdafiə Naziri ve diğer yüksek vəzifəli şəxslər dəfələrlə Azerbaycan'a destek göstermişsiniz ve bu bizi, Azerbaycan xalqını çok memnun edir ve bir daha gösterir ki biz bütün dövrlərdə, yaxşı günlərdə, çətin günlərdə bir-birimizin yanındayız. Ve bu siyasi ve mənəvi dəstək elbette ki bizi ruhlandırır ve biz haqq işimizi devam ettiririk. Bildiğiniz gibi əməliyyat uğurla devam ettirilir. Bugünə qədər bir çox kəndlər, şəhərlər, qəsəbələr işğalçılardan azad edilibdir. O cümlədən Füzuli şəhəri, Cəbrayıl, Zəngilan, Qubadlı şəhəri və ümumiyyətcə hardasa 200-ə yaxın yaşayış məntəqəsi düşməndən azad edilib və bu davam edir. Hər həftə yeni azad edilmiş şəhərlər və kəndlər haqqında mən məlumat verirəm və ümid edirəm ki, biz öz ərazi bütövümüzü bərpa edəcəyik. Mən bu müddət ərzində dəfələrlə bildirmişdim ki, biz istəyirik ki, bu məsələ artıq danışıqlar masasında çözülsün, öz səri tapsın. Ancaq Ermənistan buna imkan vermir. 3 dəfə elan edilmiş ateşkəsi köpücəsində pozmuşdur. O cümlədən Gəncəni bombalamışdır balistik raketlərlə. Ondan sonra Bərdə şəhərini bombalamışdır və çox sayılı itkilərimiz olubdur. Bir daha Ermənistanın qeyri-insani davranışını göstərir və onu göstərir ki, onlar sülh istəmirlər. Onlar istəyirlər ki, bu işğal əbədi olsun və bizim ordumuz tərəfindən azad edilmiş yaşayış məntəqələrini yenidən işğal etmək istəyirlər. Və müharibənin davam etməsinin əsas səbəbi də məhz budur. Əgər Ermənistan artıq öz çirkin əməllərindən əl çəkərsə, o zaman ateşkəs təmin ediləcək və məsələnin həll edilməsi danışıqlar masasında olacaqdır. Ancaq ümid edirəm ki, bu proses uzun sürməyəcək. Çünki biz 30 il gözləmişik. Biz istəyirik ki, danışıqlar masası arxasında qısa müddət ərzində digər işğal edilmiş torpaqlardan Ermənistan silahlı qüvvələrinin çıxarılması təmin edilsin. Əks təqdirdə biz istənilən yolla öz ərazi bütövlüyümüzü bərpa etməyə davam edəcəyik və dediyim kimi sona qədər gedəcəyik. Ermənistan faktiki olaraq öz məğlubiyyətini etiraf edir. Bildiyiniz kimi bu yaxınlarda Ermənistan baş naziri Rusiya prezidenti cənab Putinə məktub göndərmişdir. Bu məktub əslində məğlubiyyətin etirafıdır. Çünki Rusiyadan hərbi dəstək istənilmişdir. Halbuki buna heç bir əsas yoxdur. Azərbaycan öz hərbi əməliyyatlarını beynəlxalq birlik tərəfindən tanınmış Azərbaycan ərazisində keçirir. Ermənistan ərazisində hər hansı bir əməliyyat keçirilmir. Bizim belə planlarımız da yoxdur. Zatən olsaydı biz bunu bu ilin iyul ayında edərdik. Ki o vaxt bildiyiniz kimi dövlət sərhədində Ermənistan bizə hücum etmişdir və biz dövlət sərhədini keçmədən Ermənistanı öz torpaqlarımızdan çıxartdıq. Ona görə bir tərəfdən məğlubiyyəti etiraf edir, bu məktubun göndərilməsi bunu göstərir. Digər tərəfdən tam təslim olmaq istəmir və bugün müharibənin davam etdirilməsi və hər iki tərəfdən itkilərin verilməsi Paşinyanın üzərinə düşən böyük məsuliyyət və çirkin əməllər nəticəsində başlayır. Bütün məsuliyyət Ermənistan
tərəfindədir və bu məğlubiyyəti etiraf edib torpaqlarımızdan çıxıb da danışıqlar masası arxasında bu məsələnin çözülməsi ən məqbul variantdır. Bir sözlə, bu məsələnin həlli artıq baş verir. Mən demişdim ki, Azərbaycan BMT Təhlükəsizlik Şurasının qətnamələrini icra edir və təməl prinsiplərinin böyük hissəsini icra edibdir. Ümid edirəm ki, təməl prinsiplərinin qalan hissəsi də icra ediləcək və ölkəmizin ərazi bütövlüyü bərpa ediləcəkdir. Mən bu fürsətdən istifadə edərək, eyni zamanda bu günlər ərzində bizə Türkiyə vətəndaşları, bizim qardaşlarımız tərəfindən göstərilən dəstəyə görə bütün qardaş Türkiyə xalqına təşəkkürümü bildirmək istəyirəm. Onlar mənə çox sayılı məktublar göndərirlər. Çox səmimi məktublardır və bizim hamımızı bu duyğulandırır. Eyni zamanda Türkiyənin basın mənsubları da gecə-gündüz döyüş meydanlarında öz həyatlarını risk altına atırlar və bu görüntüləri dünya daha çox Türkiyə basını vasitəsilə görür və bilir. Bu Gəncənin namərdcəsinə bombalanmasından sonra, Bərdənin bombalanmasından sonra bura ilk yetişən bizim Türkiyədən olan qardaşlarımızdır. Onun üçün bu bir daha Türkiyə-Azərbaycan birliyini göstərir. Hər zaman bu barədə mən əziz qardaşımla danışanda biz yani bilirdik ki, bu birlik sözdə deyil, əməldədir. Və bunu bugün bütün dünya bilir. Bir daha hoş gəlmişsiniz. Çox təşəkkür edirəm Sayın Cumhurbaşqanım. Öncəliklə bizi qəbul etdiyiniz üçün. Sayın Cumhurbaşqanımızın talimatı ilə, tapşırığı ilə gəldik. Hər gün kəndisiylə görüşüyorsunuz, gündə iki dəfə en az. Amma yenə də sizə selamlarını göndərdim. Cumhurbaşqanımızın bir talimatı var bizə. Bu süreçtə qardaş Azərbaycanı yalnız bırakmayın. Və sürekli oraya gidin, Bakıya. İşte Savunma Bakanımız, diğer arkadaşlarımız, Binali Bey de gelecek. Meclis Başkanımız burada. Ve birlikte hareket edin. Biz sizin sahadaki galibiniz dolayısıyla fahrediyoruz. Tüm dünyaya Türk'ün gücünü gösterdiniz. Gurur duyuyoruz. Ve inşallah kendi öz topraklarımızı bu başarılı ameliyatlarla geri alacağız. Karabağ meselesini devam eden bu ameliyatlar konusunda vatandaşlarımız çok yakından takip ediyor. Ve bize sürekli daha fazla destek verin Azerbaycan'a, yalnız bırakmayın diye uyarılarda bulunuyor. Bizi de cepheye gönderin diyen çok var. Eminim ki size yazılan mektuplarda da bunlar vardır. Tüm bu üstünlüğe rağmen, hem sahadaki üstünlük hem hukuken haklı olmamıza rağmen ateşkes konusunda ve masada da kendine güvenen bir devlet ve millet gibi sizin liderliğinizde Azerbaycan olgun bir devlet olduğunu tüm dünyaya gösterdi. Bunu anlayan var, anlamayan var, anlamak istemeyen var. Ermenistan'ın da ne yaptığını ve ateşkesi her seferinde bozduğunu herkes görüyor. Ama bunu söylemek istemeyen çok. Biz bunu biliriz. O nedenle biz kendi aramızdaki dayanışmayı daha da güçlendirerek hakkımızı savunmaya devam ediyoruz.